Bugün orta məktəblərdə də sonuncu zəng çalındı. Ölkə üzrə 84.088 şagird orta təhsilini başa vurub məzun oldu. İndi sevinclə kədərin bir-birinə qarışdığı son zəng günündə lentə aldığımız həyəcanlı görüntüləri gətiririk ekranlara. Rəqs etdilər, mahnı oxudular. Bir-birlərinə olan arzularını köynəklərinin üstünə yazdılar. 11-cilər məktəblə belə vidalaşdılar. Bugün onlar üçün son zəng çalındı. İnşallah bütün mənim sinifadaşlarım və o cümlədən bütün məzunlarımız öz istədiklərini universitetə qəbul olurlar. Bütün arzum budur. Uşaqlarımız arzulayan ki, hamısı universitetə girsin inşallah ən əsası. Və həyatlarında nə arzuları varsa hamısının ki, yerinə yetər inşallah. Çox üzgün olacaq. Yəni, çox öyrəşmişəm bu sinifə, yəni heç ayrılmaq da mümkün deyil. Son zəng olsun və yazlı köynələr olmasın, məzunların bəziləri öz arzularını qəlblərinə sığdıra bilmədilər və bu zaman qələmlər işə düşdü. Sevinirəm, çünki məktəb bitiririk. Həm də kədərlənirəm ki, çünki məktəb bizə çox şey öyrətdi, müəllimlərimizdən də ayrılırıq. Hamıya uğurlar arzulayıram. Bugün həm kədər bizləndi, həm xoşbəxtlik bizləndi. Yeni başlanıqlara addım atırıq. İnşallah bundan sonra hər şey yaxşı olar. İndiyə qədər yaxşı olub, bundan sonra da yaxşı olsun. İstədiyi ilə qəbul olsunlar, gələcəkləri uğurlu olsun. Məzunlar 11 illik bərabərliklərinə son qoyarkən valideyn və müəllimləri də həyəcanlı idi. Mən dərs dediyim sinif məzunu oldum. Çox sevinirəm. Çox sevinirəm ki, bu uşaqlar axır ki, istədikləri həyata qədəm qoydular və qarşılarında böyük bir yol açılır. Mən bu yolda onlara uğurlar arzulayıram. Gənclərə gözəl gələcək, uğurlar, ürəkləri necə istəyirsə elə olsun həyatda. Gənclərə arzulayıram ki, həmişə yaxşı oxusunlar, gələcəyə yaxşı nümunə olsunlar. Gözəl oğlanlarımız, qızlarımız orta məktəbi qurtarırlar, onlara uğurlar, onların qoy yolları açıq olsun həyatda. Bugün paytaxtda maraqlı bir həyəcan yaşanıb. 11 il bir part arxasında oturan şagirdlər bugün məzun həyəcanı yaşayırlar. Həmin şagirdləri isə bu gün məktəblərindən, sinif yoldaşlarından son zəng səs ayrılır. Məktəb illəri mənim yadımda çox xoş xatirələr qaldı. Yəni, bitirməyimə çox üzülürəm bugün. Hala gələcəkdə hər kəsə uğurlar diləyirəm. Bundan sonraki gənc nəsələ də uğurlar diləyirik. İnşallah həyatlarında ağ tönələrimiz kimi tərtəmiz belə dalsın. Bu il 9-cu sinif 110 mindən çox, 11-ci sinif isə 84.088 şagird başa vurub. Analoji olaraq Bakı şəhəri üzrə təhsil idarəsi də müvafiq əmr imzalamaqla məktəblərdə keçirilən tədbirlərdə gənclərin təhlükəsizliyinin təmin edilməsini vacib plan kimi qeyd edib və təbii ki, qadağalar qoyulub o mənada ki, məktəblərdə tədbirlər bir saat, saat yarımdan artıq çəkməməlidir və tədbirdən sonra gənclər müstəqildirlər və mən düşünürəm ki, artıq bu zaman məktəbdən çıxan gənclərə valideynlərin nəzarəti tələb olunur. Bugün orta məktəbləri bitirən məzunların müqabilində növbəti il üçün 164.945 nəfərin birinci sinifə qəbulu gözlənilir.